Nərmin qızımız barəsində danışırlar. Nərmin qızımız. Aya, danışmayın. Xeyri yoxdur. Buyurun, baxaq. Mən bu kəndin sakini Vəliyeva Sevda. Biz bu işdə çox zadda qalmışıq, qorxu içində qalmışıq ki, bu nə olaydı danışılır. Gəlin görək, burada meyit yandırırlar mı? 10 yaşlı körpə Nərmin Quliyeva burada yandırılmıyor. O meyit oraya yandırılıb, gətirib qoyulmuş vəziyyət olub. Gəlin baxaq, bu bədəndə ət yanıb, qutqa yanmayıb. Burada gəlin görək, o meyit yandı, bu qonu qonşuda bu hadisəni görən insanlar, bu iyi qoxu olmazdı mı? O meyit oraya yandırılıb, gətirib dərədən qoyulub gedilmiş bir meyitdir. Bunu prokurorluq görmür mü? Bunu polis rəisi görmədimi ki, bu meyit... Ay millət, saqqalım yoxdur, sözüm ötmür. Birazdan saqqal buraxacaq. Nərmini Mehriban Əliyeva ayin oxuduraraq yandırıb. Vallah billah Nərmini Mehriban Əliyeva ayin oxuduranda yandırıb. Biləsiniz, iki cürə uşaqları öldürürlər. Ya xırxı kimi, ağzı xırxı kimi bıçaq var, ondan kəsirlər. Ya da yandırırlar. Və yandırmamışlar nə qabaq, acı verici müəyyən. Yəni bilin bir dəfə. Bax, mən ya, bir dənə ölmüş iti, deyə insanı yoxdur, laf iti, laf deyə ölmüş pişiyi, dirisin demirəm, ha, ölmüş bir, hansısa bir varlığı, qoyun ora yandırın. 3 gün oradan iyisi getsə, onda mən qabil deyiləm. Ay qardaş, maşında bir adam ölür, o maşını uzun illər alan olmur, çünki o meyidin iyisi orada qalır. Meyid iyisi başqa iyidir. Əgər orada doğrudan da Nərmin yandırılmışdısa, orada həftələrlə onun iyisi oradan getməzdi. Kəndin yarısı o qəribə iyini duyacaqdı, qoxlayacaqdı. Yanmış bədənlə, bədən təmiz yanıb, kurtka yanmayıb, geyindirib gətirib qoyublar ola. Yalanlar da bir dənə samanlı azaddan töküblər, güya ki, güya.